Zəngin mineral və vitamin tərkibinə görə sağlamlığa faydası ilə seçilən qatıq, bütün yaş dövründə olan insanlar tərəfindən asanlıqla istehlak edilə bilən süd məhsulu hesab edilir. Süd turşusunun fermentasiyası nəticəsində əldə olunan qatıq, orqanizmin həzm sistemini yaxşılaşdırır, immun sistemini gücləndirir, xolesterolun səviyyəsini aşağı salır. Şəkərli diabet xəstələri üçün qatığın rolu əvəz edilməzdir. Qatığın həzm olma qabiliyyəti südə nisbətən 2 dəfə yüksəkdir. Südə nisbətən aşağı laktoza tərkibli olması qatığı südü qəbul edə bilməyən yaşlı insanlar üçün də əlverişli qıda məhsulu hesab etməyə əsas verir. Qatıq alarkən diqqətli olun. İstehlakçı qatıq alarkən, qablaşdırılmış qatıqları seçim edərkən mütləq etiket məlumatları ilə tanış olmalıdır. Həmçinin istehlakçı qatığın qabının deformasiyaya uğramamasına, yəni kənar təsirlərə məruz qalmamasına, hermetik olmasına əmin olmalıdır və qatığın üzərində etiket məlumatına qeyd olunan saxlanma şəraiti ilə qatığın mağazada saxlandığı şəraitin uyğunluğuna əmin olmalıdır. Açıq halda qatıq məhsulları aldığımız zaman isə həmin satış yerlərinin sanitar-gigiyenik şərtlərə cavab verməsi ilə məhsulun baytarlıq sənədlərinin olması ilə maraqlanmaq mütləqdir. Eyni zamanda ikinci əl plastik qablardan istifadə olunmamasına, yəni şüşə qablara üstünlük verməyimiz məsləhətlidir. Qatıq necə saxlanmalıdır? Bütün süd məhsulları kimi qatıq da alındıqdan sonra dərhal soyuducuda yerləşdirilməli. Etiket məlumatlarında qeyd olunmuş nisbi rütubətdə və temperaturda və saxlandığı müddətdə, göstərildiyi müddətdə saxlanmalıdır. Son istifadə müddəti bitmiş qatıqların istehlakı yol verilməz.